Salam hörmətli adalarıma, salam Məhrvan İldəsərmə. Bugünkü videomuzda hüquq bölümü arada qıtxaca edib keçməkçi. Bu bölüm arada həmmələr qıdıqlandırayan soruqlara cavab verir, sözü sizinlə paylaşar. Birinci soruqumuz, hüquq bölümü nə mi? Hüquq bölümü maqsadı konstitusiya qanunlarından və iş etikadından çıxmayacaq. Şəxsiyyətlərin və cəmiyyətlərin arasında tertib düzgününə dürüst alpar biləcək. Hüquq budağında qoşan qoşub və onları peydalanıb biləcək hünərli adamları yetiştirməkdir. Bu bölümü saylamağa maqsad edinən adamlar adalet və qanunun düşüncələri yuxarı görüləmək uqubi və tertibli olmaq ayrıtınlıqları gözləniyəndir. İkinci sorumuz. Bu bölümün oku devamlılığı nesi? Üniversitelerde hukuk bölümü 4 yıllık bakalavr bölümüdür. Ve bu bölüm kutaran talipler 1 yıllık tecrübe geçmelidirler. Üçüncü sorumuz. Oku doğrunda verilecek bilimler ve tecrübeler. Bu bölümün talipleri 8 semestrelik oku doğrunda adalet ve kanun düşünceleri var arada malumatlar alırlar. Bu bölümde konstitusiya kanunu, rayet hukuki, umum cemiyetçilik kanunu, halkara hukuki, dolandırıcı kanunu, təcirçilik hukuki, cinayet kanununun umum düzgünleri ve sonu mühendis köp tanrı dertler girdilendir. 4. Soru. Bu bölüm kutaran talipler hayat bilim derece iyi olarlar. Hukuk bölümünü kutaran talipler 4 yıllık bakalavr derecesine iyi olarlar. Eğer bilim derecesini arttırmak isteseler 2 yıllık master derecesini hem okabilirler. Bu bölümü kutaran talipler advokat, prokuror, qadi və köp tanrılı adlara ev olub bilərlər. 5-ci sorumu. Bu bölüm qutaran taliblər xayti işlər ilə məşğulanırlar. Hüquq bölümünün talibləri oxu qutarandan sonra aqlavçı kərinə ev olub bilərlər. Yəni, qadi və prokuror kərinə ev olmaq üçün zərur sinalardan geçməli olarlar. Uçurumların hünər durmuşunda qadi, prokuror, advokat, etiraf həkimi, qadiyyət gözəkçisi, administrativ qadi və sonu mühendis kərlərə ev olub bilərlər. İstəsələr öz hüquq bölümlərini açıb advokatçılıq və maslahat xidmətlərini hüdürləb bilərlər. Eğer video qövrünüzə yaram olsa, like düğməsinə basmağı və kanalımda ağda olmağı unutmayın. Eğer bu bölüm arada soruqlarınız var olsa, təsvirlərdə belə keçib bilərsiniz. İndiki videolarımıza görüşəncək, xoş, sağ olun. 5-ci sorumu. Bu videonu çəkib, bu videonu çekip biz öz vatandaşlarımız yani ildeşlerimiz yani öz ildeşlerimiz bilen ne mi çok güzel konuşmalı ya.